çəsə salam. Videoya çəkməmişdən əvvəl qısa bir məlumat verim, elə videoya keçək. Mən Instagram-da və WhatsApp statusunda hər gün yeni-yeni testlər paylaşıram. Əgər sən də həm Instagram-dan məni takip etsən, həm də WhatsApp statuslarımı izləsən, bu testlərdən yararlana bilərsən. Əziz izləyicilərim, sizə məlumdur ki, bir müddət ildəşim servis Azərbaycan dəstəyinə əsasən dərs videoları çəkib YouTube kanalında paylaşdım. Mən indi belə bir qərarə gəldim ki, həmin videolarda test etdiyim qaydaları kiçik bir sınaqla möhkəmləndirəm. Bəli, kiçik bir sınaqla möhkəmləndiririk. Belə videonun qabığından da gördüyünüz kimi sınaq pulsuzdur. Əvvəlcədə bunu qeyd edim ki, sınaq pulsuzdur. Heç bir ödəniş tələb ed edilmir və onlayn şəkildə keçiriləcəkdir imtahanda veriləcək testlər bizim kəsdiyimiz, yəni YouTube kanalında olan videolara əsasən mövzular bu mövzular üzərindən düşəcək. Yəni qayda olaraq saitlərin növləri, samitlərin növləri, ahəng qanunu, sözdəki səslərin uzun, tərəfli səvolması, o saitinin A səsi kimi tələffüz olunması qaydalar üzrəndən testlər düşəcək. Və onu da qeyd edək ki, həmin bu sınağımızda mətn üzrə suallarda, test tapşırıqlarda olacaq. Yəni mətnlər adları nədir deyə soruşsaq, mükafat mətnini, əsl dost mətnini, aləbəzək torba mətnini, bir də iradənin gücü mətnini. Yəni bu 4 mətnindən də suallar olacaq. İmtahanda iştirak edib yüksək nəticə göstərən şagirdlərimizə sertifikat və yaxud da diplom veriləcək. Bunu da qeyd etdim ki, təbii ki, İmtahan 5-ci sinif şagitlərimiz üçün nəzərdə tutulub, lakin 4-cü sinif şagitlərimiz də videolarımıza baxıbsa və bu imtahanda iştirak etmək istəyirsə, buyurub iştirak edə bilərlər. Sınaq qeyd etdiyimiz kimi onlayn şəkildə olacaqdır. Qeydiyyatdan keçmək üçün mənə WhatsApp-dan yaza bilərsiniz. Əndilik, sağ olun, növbəti videolarda görüşənə qədər.